Rövnek Abdullayev artık bütün varidatı Rövnek Abdullayev'in bütün varidatı elinden almağın kararı verildi. Rövnek Abdullayev'in artık bütün varidatının elinden almağa karar verildi. Bugün verildi. Bunun için hakimiyet hazırlığa başlayıb. Çok ciddi işler gedir. Daha dəhşətlisi isə Rövnəqin dayısı oğlu Anar Əlizadə Mehriban Əliyeva ilə danışaraq razılaşıblar ki, Rövnəq Abdullayevi ortadan götürsünlər. Aa, nə gözəl bacı oğlu deyil. Anar Əlizadə nə gözəl bacı oğludur. Mehribanla danışıb ikisi aradan götürsünlər hər şeyi. Nəyi varsa mən bilirəm və yaxud mənim əlimdədir. Və ortadan götürsünlər və Rövnəqin varidatı Mehriban Əliyevanın əlinə keçsin. Lakin bu variant varidatın idarəçiliyi Anar Əlizadəyə tapşırılacaq. Anar Əlizadə deyib ki, mən dayımın nəyi varsa mən bilirəm. Böyük bir səsdə mənim adım adı. Mehriban Əliyeva ilə danışıblar ki, sən bunu aradan götürək, Rövnəqi götürək aradan. Onun varidatı məndə olan da, məndə olmayan da. Hamısının idarəçiliyi məndə olsun. Sənə bu qədər gəlir verəcəm, bu qədər faiz götürəcəm və s. bəylaxə. Mehriban Əliyeva ilə razılaşıblar, Anar Əlizadə Mehriban Əliyeva ilə danışıblar. Sərvətlərin siyahısı qoyulub, hər şey ortadadır və Rövnəqin kitabını bağlanmaq bütün varidatının əlindən alınmağının göstərişi verildi. Və salam. Keçək xəbərin dalına. Lakin bu varidatın idarəçiliyi Anar Əlizadədə olmalıdır. Mehribanla ilə razılaşıb. Anar Əlizadə də öz növbəsində Rövnəq Abdullayevin bütün gizli şirkətləri, malikanələri, Türkiyədəki gizli hesabları barədə kimlərin adına nə hesab açıb, nə milyonlar yatırdıqsa, hamısı barədə Dövlət Təhlükəsizlik Xidmətinə artıq məlumatı bir neçə gündür veribdir. Fərhad Əhmədzadənin tutulması zamanı Rövnəq Abdullayevə DTX-dan məlumat sızdırılıb ki, sənin üstün xətlənibdir, səni tutacaqlar. Fərhad Əhmədov saxlanılan zaman, 2 gün öncə. Bunu eşidən kimi Rövnəq Abdullayev ölkədən qaçıbdır. O, dünən saat 20:00-da Bakıdan Dubaya, oradan da Singapura uçuş etdiyi bizim faktlar bizim əlimizdədir. Yəni, bu mənə bilsə yuxarıdan gəl. Yəni, Singapura qaçıbdır Rövnəq. Bakıdan Dubaya, Dubaydan Singapura uçuş etdiyi bizə məlumatdır. Bizim əlimizdədir. Yəni, o xəritə bilirsə gedişat var. Deməli, dəyərlən vətənlərim, dəyərli soydaşlarım, ay Rövnəq Abdullayev, hətta eşkətən cinsə əlaqəyə girəndə, osturub cənnətə düşəndə, bu boyda sərvətlər yığılanda, ey Anar Əlizadə ilə birləşib hakimiyyətin sifarişi ilə bizi döyən, vuran, öldürən killerlərə maliyyəni ayranda, bilmirdimi bir gün sənin də kitabını bağlayacaq bu hökumət. Bilmirdin İlham Əliyev hakimiyyəti, dədə bala Əliyevlər bütün məmurları qandon kimi istifadə edir bir zamana qədər. Sonra da onları çıxardıb tolluyor. Uşaq səni qandon kimi istifadə edirlər, tolladılar. Öz bacın oğlu da kitabını bağladı. İndi bir zaman gələcək, bacın oğlunu da öldürəcəklər. Narahat olma.